Bu il sentyabrın 7-sində azadlığa çıxan Azərbaycanlı kriminal avtoritet Ülfət Tağıyev hələ də Moskvadadır. Lent Azın əldə etdiyi məlumata görə, Ülfət Tağıyev hazırda Moskva şəhərində xarici vətəndaşların saxlanma mərkəzindədir. Onun nə vaxtacan həmin mərkəzdə saxlanılacağı bilinmir. Bir qədər əvvəl Rusiya kimi Rufo Gəncinskinin ya Türkiyəyə, ya da Birləşmiş Ərəb Əmirlikləri ya göndəriləcəyi barədə xəbər yaymışdı. Amma indi məlum olur ki, kriminal avtoriteti heç bir dövlət öz ərazisində görmək istəmir. Yeri gəlmişkən, ölkəni tərk edəcəyi təqdirdə onun Rusiyaya girişi də mümkün deyil. Çünki Rufonun Rusiyaya girişinə ömürlük yasaq qoyulub. Xatırladaq ki, Rufo Gəncinski qəsdən adam öldürmə maddəsi ilə ittiham olunaraq 8 il azadlıqdan məhrum edilmişdi. O, Sibirdə Vologda vilayətinin Şeksina qəsbəsindəki 12 saylı ciddi rejimli cəza çəkmə müəssisəsində saxlanılırdı.